Subhanallah. Peyğəmbərimiz İmam Zaman Aleyhisselamın huzuruna xatir salavat zikr Allahümme salli ala Muhammed ve ali Muhammed. İltimas dua edenlerimiz, hassas olan, müşkül olan, cümlesinin hər tərəfi olmasına salavat zikr Allahümme salli ala Muhammed ve ali Muhammed. Zindanlarda olan məhbuslara, müşküllərin həll olub, tezliklə azadlığa qovuşmalarına salavat zikr Allahümme salli ala Muhammed ve ali Muhammed. Əsgərlərimizin salamatlığına xatir, qazilərimizin salamatlığına xatir salavat zikr Sükan arxasında əyləşən cümlə sürücülərimizin salamatlığına salavat zikr Allahümme salli ala Muhammed ve ali Muhammed. İki qardaşımız vətəndən uzaqda müşkülü sıxıntısı var, əzizləri iltimas dua edib. Bu qardaşlarımızın tezliklə sıxıntılarının aradan gedib, sağ salam vətənimizə dönmələrindən ötəri salavat zikr Allahümme salli ala Muhammed ve ali Muhammed. Hacı başda olmaqla nə qədər zəhmət çəkən, bu məclisin əli əks edənlər, xidmət göstərənlər və özlərinin, ailələrinin salamatlığı, dünyasını dəyişən anlamlarına salavat zikr Allahümme salli ala Muhammed.